Ölkədə şahmat tarixində yeni rekord müəyyən edilib. 5 yaşlı uşaq yarışlara qatılaraq birinci dərəcəyə layiq görülüb. Bundan əvvəlki rekord 6 yaşlı uşağa məxsusdur. Paşam Əlizadə indi şahmat ustası titulunu qazanmaq üçün beynəlxalq yarışlarda iştirak edəcək. Azərbaycanın şahmat tarixində yeni rekord. Paşam Əlizadə 17 yaşa qədər oğlanlar və qızlar arasında birinci dərəcə norması uğrunda təşkil edilən yarışda 9 oyunda 7 xal toplayıb. İndiyə qədər ölkəmizdə bu yaşda birinci dərəcəyə yüksələn olmayıb. Paşam Əlizadə özündən yaşca dəfələrlə böyük olan şagirdlərə də qalib gəlməyə bacarıb. Onun 5 yaşda əldə etdiyi uğur hər kəsi heyrətləndirib. Axırıncı turnirdə 60-dan yuxarı şahmatçı yarışırdı. Orada ən yüksək yaş 17 yaşıydı və Paşam 7 dənə şahmatçını uddu və orada İsveçrə sistemi deyə dərəcələndirmə üzrə gedir. Və Paşam ən yüksək yaş kateqoriyası ilə də 4 dənə ən yüksək yaşından oynayıbdır, hansı ki 15 yaşdan yuxarı. Paşam Əlizadə 236 nömrəli məktəbin məktəbə hazırlıq qrupunda məşğələlərə cəlb olunub. O deyir ki, ən böyük istəyi gələcəkdə ölkəmizi beynəlxalq yarışlarda layiqincə təmsil etməkdir. 3 yaşında bacılara baxıb oynayıram. İstədiyim dünya çempionu olub Azərbaycan bayrağını yüksəkə qaldırmaq. Paşamın atası Hikmət Əliyev deyir ki, o məktəbdəki məşğələlərdən sonra evdə də mütəmadi olaraq şahmatla məşğul olur. Onun sözlərinə görə, Paşam gün ərzində evdə 3-4 saat şahmata aid məsələlər həll edir. Paşam evə gələndə, mən işdən gələndə mənlə oynayır, bacıları ilə də evdə mütəmadi dərsdən gələndə oynayır. Amma bizi utduğu üçün biraz onun üçün çətin olur, çünki artıq biz onun üçün çox asan rəqibiyik. Şahmat oynayıram, komitətdə oynayıram, məsələ eləyirəm, əlim dediklərində qulaq asıram, ona görə şahmatı yaxşı oynayıram. 5 yaşlı Paşam Əlizadə bundan sonra beynəlxalq yarışlara qatılaraq şahmat ustası titulu uğrunda mübarizə aparacaq.